Ukrayna prezidentinin müşaviri Mikhailo Podolyak Sankt-Peterburqda öldürülən Rusiyalı hərbi müxbir və bloger Vladlen Tatarskinin qətlində Ukraynanın əli olmadığını bəyan edib. Bu barədə o özünün Twitter səhifəsində yazıb. Podolyak iddia edib ki, bu vəziyyət Rusiyanın daxildən məhvinə səbəb olacaq. Rusiyanın çətin günləri başlayır. Bankadakı hörümçəklər bir-birini yeyir. Daxili terrorizmin daxili siyasi mübarizə alətinə çevriləcəyi zaman məsələsiydi. Mikhailo Podolyak onu da bildirib ki, Ukrayna öz yolunu bilir və bu yolla getməyə davam edəcək. Xatırladaq ki, aprelin 2-sində Sankt-Peterburqda Street Bar adlı kafedə partlayış baş verib. Hadisə nəticəsində Rusiyalı hərbi müxbir Vladlen Tatarski həyatını itirib.